Xoş gördük sizi əziz tamaşaçılar. İdrak kulturoloji verilişi efirdədir. Bizim bu gün çox maraqlı bir mövzumuz var. 2020-ci ilə qədər bilirsiniz ki, dövlət konsepsiyası hazırlanıb və bax, bu gələcəyə baxış məsələləri müzakirə olunur. Bizim mövzumuz da məsələdir. Bu konsepsiya, bu dövlət konsepsiyasına kulturoloji baxış. Siz gözəl bilirsiniz ki, hər bir ölkənin mütləq inkişafı onun gələcəyə baxışı ilə o çərçivədə ölçülməlidir, qiymətləndirilməlidir və Azərbaycanda bu sahədə xüsusilə kulturoloji proqnozlaşma aparılır. Bu çox vacibdir. Yəni, bütün aspektlər, siyasətin inkişafı, iqtisadiyyatın inkişafı, sosial inkişaf, yəni mədəniyyətin bütün sahələri araşdırılır, qiymətləndirilir, xüsusi kulturoloji ekspertizalar verilir bütün sahələrdə və bunun əsasında proqnozlar tutulur. Bu çox vacib bir prosesdir və bu prosesin əsasında ulu öndərin bizim bugünkü günümüzə və gələcəyimizə məhz münasibəti, baxışı, ideyaları durur. Siz gözəl bilirsiniz ki, 3-cü minilliyin başlanğıcı münasibəti ilə ulu öndər Azərbaycan xalqına müraciətdə mədəniyyətin rolunu xüsusilə vurğulamışdı. Demişdi ki, bəs ruhi mədəniyyət, yəni əqli və mənəvi mədəniyyət, xüsusilə elm və təhsil xalqın inkişafı üçün, sabit inkişafı üçün çox böyük əhəmiyyəti var, çox böyük rol oynayır. Və buna görə də mədəniyyətin həqiqətən qiyməti, dəyəri misilsizdir. Və hər bir Azərbaycanlı üçün çox vacibdir ki, məhz bu proseslərdən xəbəri olsun, öz tövhəsini daha yaxşı versin Azərbaycanın bugünkü inkişafına və gələcəyinə. Bu mövzunu dərindən açıqlamaq üçün biz studiyaya iki hörmətli eksperti bugün dəvət etmişik. İcazə verin onları sizə təqdim edim. Hikmət Babaoğlu, Yeni Azərbaycan qəzetinin baş redaktoru, siyasət üzrə fəlsəfə doktoru, doçent və Rasim Əliquliyev, Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun direktoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, elmlər doktoru, professor. Mövzu olduqca əhəmiyyətli mövzudur və siz Yeni Azərbaycan qəzetinin baş redaktoru kimi daima bütün bu siyasi proseslərin mərkəzindəsiz. Mən bilirəm ki, nə qədər dərin təhlil aparırsınız. Bugünkü inkişafımızı hər tərəfli, mən deyərdim, nəinki təkcə siyasi, kulturoloji, sistemli. Ona görə mən istəyirəm, bax, məhz kulturoloji baxış mövqeyindən siz bax, bu prosesləri işıqlandırasınız. Ulu öndərin bu reallığımızın əsasını qoymuşdur. Onun rolunu hər tərəfli göstərəsiz və gələcəyi biz necə görürük, gələcəyi biz necə getməliyik. Hər bir Azərbaycanın bugün məsuliyyəti bundan bağlı, funksiyaları nədən ibarətdir? Buyurun. Fuat mənim, çox sağ olun. Əlbəttə ki, biz gələcəkdən danışarkən mütləq ayaqlarımız keçmişin üzərində olmalıdır. Yəni, keçmiş olmasa gələcək yoxdur. Keçmişsiz qurulan gələcəyin kökü yox olmadığı üçün o gələcək, demək, ciddi fundamentlər üzərində olmazsa onun gələcəyi yoxdur. Ona görə də doğrudan da bugün biz inkişaf etmiş Azərbaycanın növbəti illərdəki deməli, inkişafının istiqamətlərini müəyyənləşdirərkən, gələcəyə baxış inkişaf konsepsiyasını müzakirə edərkən mütləq keçmişə qayıtmalıyıq ki, bu inkişafın əsasında hansı dəyərlər durur, nə durur? Cəmiyyət bütövlükdə tam olduğu üçün onun ayrıca götürülmüş bir sahəsinin inkişafı bütövlükdə cəmiyyətin inkişafı demək deyil. Cəmiyyət canlı bir orqanizmdir. Ona görə də cəmiyyətin inkişafı onun bütün parametrləri üzrə inkişafın ilə ölçülür. İqtisadi, siyasi, mənəvi və ən nəhayət mədəni, kulturoloji. Mədəniyyət hadisəsi bəşəriyyətin mənəvi münasibətlərdə əldə etdiyi ən ali dəyərdir, mədəniyyət. Və bütün sahələrdə mütləq mədəniyyət olmalıdır. Bu olmazsa, özlüyündə proseslərə biz bir kör təbii
vəziyyətdə olduğunu görərik. Çünki mədəniyyət özü intellektual göstəricisidir. Ulu öndər Heydər Əliyevin Azərbaycan cəmiyyətinin inkişafında rolu, tarixi rolu mən deyərdim çox geniş əhatəli və geniş spektrlidir. Heydər Əliyevin fəaliyyətini əlbəttə ki, heç bir halda Azərbaycan etnosiyasi coğrafiyasında məhdudlaşdırmaq olmaz. Biz bugün Heydər Əliyevi ulu öndər kimi qiymətləndiririk və qəbul edirik Azərbaycan xalqı olaraq. Doğrudan da bu belədir. Amma öz fəaliyyətinin coğrafiyasına görə, siyasi coğrafiyasına görə Heydər Əliyev eyni zamanda bəşəriyyət üçün ümumbəşəri dəyərdir. Deməli, bu tezisi belə yekunlaşdıraq. Heydər Əliyev Azərbaycan xalqı üçün ümumilli lider, bəşəriyyət üçün ümumbəşəri dəyərdir. Yəni, Azərbaycan cəmiyyəti məhz bugün bu dəyərlərə söykənərək, Heydər Əliyevin bərqərar etdiyi siyasi dəyərlərə, mənəvi dəyərlərə, əxlaqi dəyərlərə söykənərək var, mövcuddur və inkişaf edir. Heydər Əliyevin fəaliyyəti bütövlükdə Azərbaycan cəmiyyətinin, Azərbaycan tarixinin bütün bir erasını, bir epoxasını əhatə edir. Bəli. Və bu epoxanın özü ayrı-ayrı qatlardan ibarətdir. Və hər qatda özünə məxsus səciyyəvi keyfiyyətlər var. Və bu keyfiyyətlər məhz bizim Azərbaycanlı kimliyimizi formalaşdıran, həm kulturoloji baxımından, həm mənəvi baxımından, həm də mən deyərdim ki, psixoloji baxımdan, yəni özünü dərk etmə baxımından əsas faktorlardan biridir. Biz bilirik ki, Ulu Öndər Azərbaycanda müxtəlif siyasi rejimlərin bərqərar olduğu devirlərdə hakimiyyətdə olubdur. Və biz bilirik ki, bugün Azərbaycanda ictimai ahəngdarlığı və milli həmrəyliyi təmin edən ideologiyanın müəllifi də məhz Heydər Əliyevdir. Ancaq bir sıra hallarda biz sosial mədəni və sosial psixoloji həyatımızda aparıcı komponent olan bu milli ideologiyanın əsaslarını ayrı-ayrı dövrlərlə əlaqələndirməyə çalışırıq. Ancaq mən hesab edirəm ki, Azərbaycançılıq ideologiyasının əsası məhz Heydər Əliyevin siyasi hakimiyyətdə olduğu dövrdən əvvəl başlamışdı. Yəni, hələ Azərbaycan Respublikasının Milli Təhlükəsizlik Nazirinə rəhbərlik etdiyi dövrdə 1828-ci ildən başlayaraq Azərbaycan ziyalısına, Azərbaycan mədəniyyətinə qarşı həyata keçirilən sistemli repressiyaların mərkəzi olan Milli Təhlükəsizlik orqanlarının Azərbaycanlılaşdırılması ilə Azərbaycançılıq ideologiyasının kökü orada qoyuldu. Yəni, bütünlükdə bu sistemli repressiyaların həm ideya verisi, həm də icraçısı o dövrdə təhlükəsizlik orqanları idi. Və çox təəssüf ki, Ulu Öndər Heydər Əliyevə qədər orada Azərbaycanlı rəhbər olmamışdı. Və o bir növ anti-Azərbaycançı mərkəzlərin həm beyni idi, həm də gücü idi, fiziki gücü idi. Bu Azərbaycan xalqının xoşbəxtliyidir ki, bəlkə də bu tarixin bizə bir necə deyərlər, hədiyyəsi idi ki, Ulu Öndər Heydər Əliyev məhz oradan başladı və ilk növbədə Azərbaycanın inkişafını buxovlayan, Azərbaycanda ziyalı mühitinin formalaşmasını əngəlləyən, Azərbaycan mədəniyyətinin formalaşmasına mane törədən o mərkəzi dağıtdı. Yəni, o anti-Azərbaycançı mərkəzi dağıtdı. Və Azərbaycanlı kadrlar oraya yerləşdirildi. Beləliklə, bir növ Azərbaycan müəyyən mənada sərbəstlik qazandı. Və bundan sonraki ardıcılığa biz müşahidə eləsək görəcəyik ki, 1969-cu ildə Heydər Əliyev siyasi hakimiyyətə gəldi. Siyasi hakimiyyətə gəldikdə isə artıq Azərbaycançılıq ideologiyasının pərvəriş tapması üçün zəmin vardı. Həm hüquqi zəmin vardı, həm sosial zəmin vardı, həm mənəvi zəmin vardı. Məhz bu zəmin üzərində hələ SSR dövründə, baxmayaraq ki, imperiya içərisində yaşayırdıq, bu milli həmrəyliyimizin universal modeli kimi səciyyələndirdiyimiz Azərbaycançılıq pərvəriş tapmağa başladı. Mən hesab edirəm ki, hər bir Azərbaycanlının yada salmalı məsələlərdən biri də odur ki, məhz Ulu Öndər 70-80-ci illərdə paytaxtımız Bakının imicini dəyişdi. Yəni, o kosmopolit Bakı adını Bakının üzərindən götürdü. Bakı Azərbaycanlılaşdırıldı. Paytaxt olaraq, Azərbaycan xalqının mədəni mərkəzi olaraq özünə qaytarıldı. Azərbaycanda çoxlu sənaye müəssisələri yaradıldı. Rayonlardan gənclər yavaş-yavaş paytaxta gətirilərək bu sosial mədəni mühitə transfer oldular, adaptasiya olundular və yeni milli ziyalılar nəsli yetişməyə başladı. Bu isə özlüyündə Azərbaycan mədəniyyət tarixində bir hadisə idi və köklü bir hadisə idi. Bəli. Və sonraki mərhələlərdə mənəvi dirçəlişlə bərabər Azərbaycanda iqtisadi dirçəliş, mədəni dirçəliş
dövrü başladı. Və o illərdə mən 3 məsələyə toxunmadan keçə bilməyəcəm. 1970-ci ildə Azərbaycanda kənd təsərrüfatının inkişaf edilməsindən bağlı SSR Nazirlər Kabinetinin qərarının alınmasına nail oldu edəli. 1975-ci ildə Azərbaycanda kənd təsərrüfatının inkişaf edilməsi və ixtisaslaşdırılması, üzümçülük və pambıqçılığın inkişaf edilməsindən bağlı ikinci bir qərar qəbul edildi. Bu iki iqtisadi qərar Azərbaycan mədəni mühitinin formalaşmasına ciddi maddi təsir göstərdi. Və beləliklə Azərbaycanda bir növ orta təbəqə formalaşdı. Üçüncü qərar isə artıq siyasi qərar idi. Yəni 1978-ci ildə SSR Konstitusiyası qəbul edilərkən Azərbaycan dili məhz SSR Konstitusiyasına dövlət dili kimi qəbul etdirildi. Bu Rusiya və Ukraynadan sonra üçüncü demək dil idi ki, üçüncü Respublikanın dili idi ki, dövlət dili kimi SSR Konstitusiyasında, Azərbaycan Respublikasının Konstitusiyasında öz əksini tapmışdı. Məhz dediyimiz o mədəni hadisə, həm dil özü, həm mədəniyyət hadisəsidir. Bəli. Və bu dilin Azərbaycanlılara qaytarılması idi əslində. Və bu isə yeni platformada yeni münasibətlər formalaşdırdı. Azərbaycan dili və ədəbiyyatın inkişafı üçün demək zəmin yaratdı. Bütün əgər bu proseslərdə ardıcıllıqla nəzərdə görəcəyik ki, bu dediklərimiz Heydər Əliyev erasının birinci dövrünə aid olan səciyyəvi məsələlərdir. Əlbəttə ki, bu barədə daha çox danışmaq olar və sonraki mərhələdə də növbəti era haqqında, növbəti dövr haqqında danışarıq. Çox sağ olun Hikmət müəllim. Müasir dövrdə ulu öndər məhz mədəniyyətdən danışanda, ruhi mədəniyyətdən birinci növbədə elmdən və təhsildən danışırdı. Görürsünüz, zaman dəyişib, prioritetlər dəyişib. Həqiqətən bugün bizim dövlətin də əsas prioritetləri nədir? Birinci prioriteti intellektual mədəniyyət. Sonra gəlir etik, hüquqi və idarə etmə mədəniyyəti. Bax, bu baxımdan xahiş edirəm, sizin rəhbərlik etdiyiniz institut çox böyük işlər görür, çünki bu informasiya texnologiyaları qeyri-neft sektorunun inkişafı ilə bilavasitə bağlıdır və çox perspektiv, nəinki tək Azərbaycanda, bütün dünyada perspektiv istiqamətdir. Bu elə məhz bizim bu gələcəyə baxış inkişaf konsepsiyamızın elə demək olar ki, ürəyidir. Xahiş edirəm, Rasim müəllim, açıqlamalar verin. Tamamilə düz buyurursunuz Fuad müəllim. Doğrudan da Azərbaycan gələcəyinin əsas prioritetlərindən biri biliklər cəmiyyətinin formalaşmasıdır, biliklər iqtisadiyyatının formalaşmasıdır. Elə adından görünür ki, söhbət bilikdən gedir. Bilik də bilirsiniz ki, elmdən gəlir, təhsildən gəlir. Azərbaycanın bütün istiqamətləri üzrə, bütün fəaliyyət istiqamətləri üzrə böyük nailiyyətlər əldə olunubdur. Azərbaycanın inkişafı bütün dünya tərəfindən yüksək qiymətləndirilir. Azərbaycan indi bilirsiniz ki, artıq bütün beynəlxalq tədbirlərin keçirildiyi məkana çevrilibdir, istənilən sahə üzrə. Ona görə də Azərbaycan doğrudan da regionda çox bir belə cəlbedici bir ölkəyə çevrilibdir və bütün bunlar hamısı əsas verir ki, Azərbaycan gələcəyə əli dolu getsin, əli boş getməsin. Müəyyən qədər deyək ki, öz iqtisadiyyatını, öz mədəniyyətini, öz bütün baxışlarını yeni gələcəyə, yəni intellektual gələcəyə doğru addımlasın. Çünki gələcək, iki cür gələcək var. Biri var, onsuz da gələcəkdir, zamandır, gələcəkdir. Amma bir də var ki, məzmunlu gələcək gəlsin, xoşbaxt gələcək gəlsin, intellektual gələcək gəlsin. Onun içərisində elmli, təhsilli insanlar yetişdirilsin, Azərbaycan gəncliyi formalaşsın. Yəni, Azərbaycan gəncliyi intellektual olmaqla, o intellektual mədəniyyətin varisliyini çiyninə götürməklə Azərbaycanın gələcəyini daha da yüksək səviyyədə inkişaf etdirsin. Çünki Azərbaycanın bugün iqtisadiyyatının əsasını neft təşkil edirsə, bunun qeyri-neft sektorunun inkişaf etdirilməsi üçün müəyyən işlər görülür. Yəni, əsasən burada informasiya texnologiyalarının aparıcı mövqeyə çıxması, həm bir sahə olaraq informasiya texnologiyalarının aparıcı sahəyə çıxması, eyni zamanda digər sahələrə də intellektuallaşdırılması, digər sahələrin də informasiyalaşdırılması, istər tikintinin, istər turizmin, istər kənd təsərrüfatının, bütün sahələrə İKT-nin nüfuz etməsi orada da prosesləri dəyişir və nəticə olaraq ölkədə informasiya cəmiyyəti formalaşır. İndi burada hörmətli mənim həmkarım Hikmət müəllim gözəl bir fikir söylədi ki, gələcəyin o əsası fundamenti etibarlı, belə möhkəm, özül üzərində qurulan keçmişdir. Əgər o keçmiş möhkəm olmasa, müəyyən zəiflikləri olarsa, o gələcəyin özü yaxşı qurula bilməz. Ona görə də bugünkü bizim nailiyyətlərimizin kökünü eyni zamanda Heydər Əliyevin həm birinci hakimiyyətini axtarmaq lazımdır, həm də ki, müstəqil
Azərbaycan dövründəki o fəaliyyətini axtarmaq lazımdır. Çünki gəlin baxaq, 1969-cu il Hikmət müəllimi xatırlatdı. 1969-cu ilə qədər Azərbaycan hansı ölkə idi? Aqrar bir ölkə idi də. Aqrarın da iki cürü var. Sənayeyə yaxın hissəsi var. Bir də ki, o keçmişə doğru olan, daha da belə o qara əkinçilik deyirlər də, o səviyyədə olan aqrar var. Yəni ki, o xışdı, cütdü və s. onu demək istəyirəm. Amma Azərbaycan düzdür. O vaxtları müharibədən sonra müəyyən qədər inkişaflar olsaydı da, amma ümumilli liderin gətirdiyi yenilik nədən ibarət oldu? 69-cu ildən sonra Azərbaycanda sənaye cəmiyyətinin qurulmasına böyük təkan verdi. Yəni, Bakı şəhərində, Azərbaycanın müxtəlif rayonlarında, şəhərlərində elektrotexnika sənayesinin, radio sənayesinin, elektronika sənayesinin, hesablama texnika sənayesinin və bu sahələrin inkişafına böyük diqqət verdi. Azərbaycanda böyük zavodlar formalaşdı. Xatırlayırsınızsa, radio zavoddur, elektronik hesablama maşınları zavodudur, ulduz zavodudur, müxtəlif zavodlar meydana gəldi. Bu zavodların kadrını hazırlamaq lazım idi. Ona görə də təhsilə böyük önəm verdi. Özdəki hansı təhsilə, yəni bu günləri o informasiya texnologiyalarının mayasını təşkil edən təhsilə, telekommunikasiyaya, informatikaya, kompüter mühəndisliyinə, tətbiq riyaziyyata və s. Ona görə də Bakı Dövlət Universitetində 1972-ci ildə tətbiq riyaziyyat fakültəsi yarandı. Bizim institutun əsası 1971-ci ildə qoyuldu və get-gedə bax, bu səpikdən olan institutların və təhsil qurumları meydana gəlməsi bu günləri Azərbaycanın informasiya cəmiyyətinin kadr bazasını təşkil edir. Çünki bu günləri Azərbaycan informasiya texnologiya sahəsində böyük nailiyyətlər əldə edibdir. Düzdür, dövlət başçımızın böyük qayğısı vardır. Dövlət başçısı dövlət proqramları qəbul edibdir. İKT-yə həmişə dəstək veribdir. Ölkəmizdə bu işlər gedir. Amma bunun əsasını insan resursları təşkil edir. Azərbaycanda bəlkə də yeganə sahələrdən biridir ki, informatika sahəsi, kənardan bizə kadr gəlmir. Yəni, hətta dünyanın aparıcı şirkətləri də, indi adını mən çəkmək istəmirəm, mən dünyanın ən aparıcı şirkətləri Azərbaycana gələndə Azərbaycanın kadrlarını axtarır, informatika sahəsində. Əgər bu pis olardısa, axtarmazdı da. Ona görə də Azərbaycanda ümumilli liderin o 70-ci ildən sonra informasiya texnologiyaları üzrə kadrların hazırlanmasına elə bir qayğı göstərdi ki, elə bir tədqiqat qurumları yaratdı ki, təhsil sistemində fakültələri, kafeləri açdı ki, eyni zamanda o sənayesini formalaşdırdı və Azərbaycanda informasiya texnologiya həm təfəkkürü formalaşdı. İnsanlarda o insanların mədəniyyətini tərkib edən bir təfəkkürü formalaşdı. Eyni zamanda bu kadrlar formalaşdı. Üstə də gəl, Azərbaycanın resursları o vaxtlar yetərli olmadığı üçün ildə 1000 nəfərə yaxın o müxtəlif Azərbaycanlı balalarını seçib göndərərdi. O vaxtları Moskvaya, Leningrada, Ukrayna və s. şəhərlərinin universitetlərinə həmin kadrlar oxuyub Azərbaycana qayıdırdı. Ona görə bu günləri Azərbaycanda informasiya texnologiya sahəsində kadrlar çox sevindirici səviyyədə, məsəl üçün, fəaliyyət göstərirlər. Azərbaycanın hakimiyyət orqanlarında, biznes sektorunda, qeyri-hökumət təşkilatlarında çox uğurla fəaliyyət göstərirlər. Ona görə də Azərbaycanda bu sahədə böyük nailiyyətlər vardır. Azərbaycan gələn illəri bir neçə aydan sonra özünün yer ətrafı orbitə peykini buraxacaqdır. Azərbaycanda kosmik əsası qoyulmuşdur. Yəni, bu, gəlin baxağın görəyin, bu hansısa bir adi bir texnologiyadır ki, onu qıraqdan gətirəsən, evdə onu sən bir 220 volta birləşdirəsən işləyə. Yox, bunu işlətmək üçün kadr lazımdır, baş lazımdır, araşdırma lazımdır, intellekt lazımdır, elm lazımdır. Ona görə Azərbaycanda hələ ümumilli liderimizin birinci hakimiyyəti dövründə 70-ci illərin əvvəllərində Azərbaycanda demək, təbii ehtiyatların, yəni yer üzərində olan, Azərbaycan ərazisində olan müxtəlif proseslərin, istər kənd təsərrüfatı, istər başqa proseslərin araşdırılması üçün aerokosmik aparatlar vasitəsilə çəkilmiş şəkillərin emalı üzrə tədqiqatlar aparılırdı. Yəni, o vaxtları Azərbaycanda Milli Aerokosmik Agentliyin formalaşması, Kosmik Tədqiqatlar İnstitutunun formalaşması, kadrların hazırlanması bu günləri Azərbaycanda kosmik sənayenin əsasını təşkil edir. Ona görə də Heydər Əliyev strategiyasını, Heydər Əliyev siyasi kursunun mənbəsini 70-ci illərdən götürübdür. Uğurla Azərbaycanda insan institutlarının formalaşmasına böyük qayğı göstəribdir. Elmlər Akademiyasına dəstək veribdir. Elə bizim institutun özü 3 dəfə islahat olaraq dəyişilibdir, inkişaf etdirilibdir. Üçündə də demək, ümumilli liderimizin böyük töhfəsi olubdur. Ona görə Azərbaycan gələcəyi əliboş getmir. Azərbaycan özünün intellektli insanları ilə gedir. Bu günləri Azərbaycanda internetlə bağlı, informasiya texnologiya ilə bağlı çox böyük nailiyyətlər əldə olunubdur. Bunu yaradan insan
insanlardır. Bunu demək həyata keçirən dövlət başımızın qayğısı ilə demək Rabitə və İnformasiya Texnologiya Nazirliyidir. Ona görə də ölkəmizdə alınmış, əldə olunmuş bu reallıqlar yeni imkanlar ortaya çıxardır ki, Azərbaycan 2020-yə çox böyük belə deyək ki, inamlı irəliləsin və ölkəmizdə qeyri-neft sektorunun inkişafı üzrə çox böyük nailiyyətlər diləsin. Ona görə də Azərbaycanda əldə olunmuş nailiyyətlər bütün dünyanın inkişaf ölkələri tərəfindən çox yüksək qiymətləndirilir. Çox sağ olun Rasim müəllim. Təşəkkür edirəm sizə də çox. Siz də gözəl, dərin, elmi bir açıqlama verdiniz. Bizim tamaşaçılarımıza da hər şey aydın oldu. Doğrudan da ikimizin də bax ekspert qiymətləndirilməsi gözəl bir kulturoloji panorama yarattı ki, tamaşaçılar üçün də bizim gənc dostlarımız üçün, ziyalılarımız üçün ki, bugünkü bizim dəyərli masamızda iştirak edirlər. Bir çox yeni maraqlı məsələlər zənnimcə aydın oldu. Kiminsə bəlkə çıxışı var, sözü var, mövqeyini bildirmək istəyir. Xahiş edirik, buyurun, dəvət edirik. Bizim hörmətli ekspertlərimizə sualınızı verin. Fərhad Yusifov, İnformasiya Texnologiyalar İnstitutu. Mənim sualım hörmətli bizim ekspertlərədir. Mövzu gənclərlə bağlı müzakirələr davam edir. İstərdim bizim ekspertlərin münasibətini bilim. Ümumiyyətlə, ölkəmizin inkişafında gənclərin rolunu necə qiymətləndirirsiniz? Təşəkkür edirəm. Hikmət müəllim, buyurun. 1993-cü ildə oktyabr ayında ilk dəfə olaraq Ulu Öndər Heydər Əliyev Respublika gənclərindən bir görüş keçirdi. Azərbaycan Respublikasının Milli Məclisində. Və o gündən bu günə Azərbaycanın gənclər siyasəti dövlət səviyyəsində müəyyənləşdirildi. Gənclər heç şübhəsiz ki, hər bir cəmiyyətin dinamik, aparıcı, lokomotiv təbəqəsidir. Sonraki illərdə gənclərlə bağlı xüsusi dövlət tədbirləri həyata keçirildi. 1994-cü ildə gənclərin təşkilatlanması və Azərbaycan dövlət quruculuğu prosesinə cəlb olunması üçün Azərbaycanda xüsusi institusional qurum yaradıldı. Gənclər və İdman Nazirliyi yaradıldı. Bundan paralel olaraq gənclərin boş vaxtlarının səmərəli təşkili üçün, Azərbaycanın idman ölkəsinə çevrilməsi üçün, gənclərin sağlam həyat tərzinin formalaşması üçün Milli Olimpiya Komitəsi yaradıldı. Və beləliklə gənclərlə bağlı problem Azərbaycanda bir növ həllinin əsasları qoyuldu. Sonraki mərhələdə əlbəttə ki, gənclər daima ölkəmizdə baş verən dövlət quruculuğu prosesində, cəmiyyətin idarə olunması prosesində, vətəndaş cəmiyyətinin yaradılması prosesində, hüquqi dövlətin yaradılması prosesində aparıcı demək bir substrata olaraq iştirak etməkdədir və bugün də iştirak edir. Bilirsiniz, bugün Azərbaycan dövlətinin gənclərdən umduğu şey dövlət siyasətinə adekvat olaraq gənclərin dövlətə və millətə münasibətinin formalaşmasıdır. Hesab edirəm ki, bu qarşılıqlı münasibət bugün Azərbaycanda yüksək səviyyədədir. Yəni, bugün gənclər milli maraqları dərk edən, milli mədəniyyətin və milli idrakın daşıyıcısı olan xüsusi bir qrup təşkil edir Azərbaycanda. Və sevindirici haldır ki, Azərbaycan gəncliyinin bu keyfiyyəti müxtəlif beynəlxalq təşkilatlarda ən müxtəlif istiqamətlər üzrə Azərbaycan nailiyyətlərinə gətirib çıxarır. Bura aiddir idman, elm, mədəniyyət, təhsil, incəsənət və s. Bütün sferalar üzrə Azərbaycan gəncliyinin bugün arzu olunan səviyyədə olması Azərbaycanda gənclər siyasətinin düzgün müəyyənləşdiyinin sübutudur, isbatıdır. Yəni, mədəniyyətin bütün sahələri də. Təşəkkür edirəm, Hikmət müəllim. Çox sağ olun. Buyurun, yenə kimin nə sualı var, xahiş edirəm. Orxan Rəhimli, informasiyanı tələbələrə və gənclərin marağını artırması üçün gələcək vaxtlarda nəyi itmək istəyərdiniz? Suala görə təşəkkür edirəm. Çox yaxşı sualdır. Çünki Azərbaycan bu günləri artıq qlobal informasiya cəmiyyətinin inteqrasiya ərəfəsindədir. Hamıya məlumdur ki, bu günləri real Azərbaycanla yanaşı eyni zamanda virtual Azərbaycan formalaşır. Yəni, o qlobal informasiya məkanında, qlobal virtual dünyada eyni zamanda Azərbaycana aid olan məlumatlar, dəyərlər, iqtisadi münasibətlər, hüquqi münasibətlər
hamısı ora inikas olunur. Və bu inikas prosesində əlbəttə ki, gənclər daha fəaldır. Çünki bu informasiya texnologiyalarının əsas elə istifadəçisi də elə bütün dünya üzrə gənclərdir, o məlum səbəblərdən. Ona görə də bugün biz Azərbaycanın gələcəyini söhbət ediriksə, mütləq o virtual Azərbaycanın gətirdiyi reallıqları nəzərə almalıyıq. Yəni o reallıqların müsbət tərəfləri də var. Etiraf etmək lazımdır ki, onun mənfi tərəfləri də vardır. Çünki gələcək deyəndə artıq gözümüzün qabağına gətiririk ki, internet hər bir evdədir, hər bir yerdədir, insanlardadır. İnsanların fəaliyyətində aparıcı bir faktora çevrilibdir. İnsanlar öz əməklərini artıq kompüter arxasında reallaşdırırlar. Bütün hüquqi və digər münasibətləri artıq bu virtual məkanda həyata keçirirlər. Azərbaycanda da bunun artıq təzahürləri göz qabağındadır. Həmin o virtual Azərbaycanın tərkib hissləri olan virtual elektron hökumətdir, elektron dövlətdir, elektron təhsildir, elektron elmdir. Bax, bu elektronlaşma, informasiyalaşdırma prosesi artıq Azərbaycanı yeni bir Azərbaycana transformasiya edir. Və o da məlumdur ki, bu prosesdə, yəni o gələcək inteqrasiya prosesində müəyyən problemlər də vardır. Yəni, bunu da mən xatırlatmaq istəyirəm ki, elə bu ilin noyabr ayının 5-i 9-unda 7-ci internetin idarəçilik forumu Azərbaycana keçirildi. Elə buna bənzər məsələlər həmin forumda geniş müzakirə olundu. Orada insan haqları müzakirə olundu. Yəni, söhbət ondan gedir ki, informasiya cəmiyyəti şəraitində, virtual məkanda insanların informasiya azadlığı, hüquqi dövlət problemləri, uşaqların qorunması, gənclərin nə etməsi, gənclərin hansı təhlükələrlə üzləşməsi kimi fundamental məsələlər həmin o forumda müzakirə olundu. Ona görə də Azərbaycan da həmin reallıqların içərisindədir. Bugün Azərbaycanda o kompüterləşmə, internetləşmə prosesində dərinləşdikcə müəyyən narahatçılıqlar da vardır. Çünki mental dəyərlərə böyük təhlükələr vardır. Bütün həm dövlətin özünün maraqlarının, həm də ki, ailənin özünün əsaslarına böyük təhlükələr demək ki, vardır. Bəzi hallarda o mənfi tərəflərimizi görürük. Sosial şəbəkələr gənclər fəaldır. Mən arzu edərdim ki, insanlar xüsusən də gənclər həmin sosial şəbəkələrdə faydalı işlə məşğul olsunlar, biliklərini artırsınlar, peşə qabiliyyətlərini daha da yaxşı reallaşdırsınlar. Ona görə də mənfi təsirlər var, xarici təsirlər var, müəyyən missiyaları həyata keçirən qurumlar var, informasiya müharibəsini gizli və açıq aparan qurumlar var. Ona görə gənclər bu reallıqları bilməlidir və Azərbaycan da bunların hamısını anlayır. Müvafiq hakimiyyət orqanları bununla bağlı müəyyən tədbirlər görürlər, amma müəyyən obyektiv tərəflər var ki, onlara qarşı mübarizə aparmaq lazımdır. Mən Azərbaycan gəncliyi nəyə tövsiyə edərdim? Birincisi, informasiya texnologiyalarından yaxından istifadə etməyi mən tövsiyə edərdim. Çünki bu texnologiyaları bilmədən üzümüzə gələn gələcək, elə bugünkü Azərbaycanımızın normal vətəndaşı olmaq qeyri-mümkündür. Çünki bu günləri demək, istəyənlərlə mobil telefondan başlayaraq o informasiya texnologiyalarına, internetdən istifadə edərkən çox yüksək səviyyədə yaxşı istifadə etmək lazımdır. Ona görə də Azərbaycan gəncliyi bax, bu bilikləri daşımaqla özlərinin hansı bir peşəni seçərlərsə, istər həkim olsun, istər hüquqşünas olsun, istər rəssam olsun, fərq eləməz. Amma bunların hər birisinin əlində o kompüter texnologiyaları biliyi olmalıdır ki, onlar üzərində daha da reallaşdırsınlar. O ki, qaldı hüquqi dövlət məsələsində. Hüquqi dövlət məsələsi belədir. Virtual Azərbaycansız bunları bir qədər formalaşdırmaq çətin deyildi. Yəni, dünya təcrübəsi var idi, demokratik ölkələrin təcrübəsi var idi. Bu proses Azərbaycanda gedir. Yəni, müstəqil Azərbaycanın özünün bir əsas onurğa sütunu kimi hüquqi dövlətin qurulması istiqamətində parlament tərəfindən qanunların qəbul edilməsi və Azərbaycanda normal, demokratik hüquqi bir sistemin yaradılması istiqamətində işlər gedir. Amma problem bundan ibarətdir ki, bu prosesdə getməklə, möhkəmlətməklə, yaratmaqla qlobal informasiya cəmiyyətinin özünün gətirdiyi hüquqsuzluqlar vardır. Çünki internetin meydana gəlməsi, bütün dünya əhatə etməsi və özü ilə hüququn yox, elə hər şeyi gətirir, informasiyanı gətirir, müəyyən qədər hüququ çərçivədən kənara çıxması, bununla mübarizə aparmanın çətinləşməsi, internetin tənzimlənməsi, bütün dünyanın narahat etməsi, informasiya təhlükəsizliyin bütün insanların marağında olması kimi məsələlər, bəşəri məsələlər bu günləri müzakirə olunan məsələdir və bunların da hamısında əlbəttə ki, Azərbaycan çox yaxından iştirak edir. Azərbaycanın konkret bu istiqamətdə özünün töhfəsi vardır. Azərbaycan ilk dəfə olaraq 1994-cü ildə Avropa Şurasında təşəbbüs qaldırıb ki, informasiya texnologiyaları, informasiya cəmiyyəti şəraitində insanların hüquqları yüksək səviyyədə təmin olunmaqla yanaşı burada müəyyən problemlər də vardır. Fərdi məlumatlara toxunma söhbətləri vardır. İnsanların hansısa digər hüquqların pozulması üçün münbit şərait formalaşmışdır. Ona görə də Azərbaycan Respublikası o vaxtları 1994-cü ildə Avropa Şurasının iclaslarının birində təşəbbüs qaldırmışdı ki, informasiya cəmiyyəti mühitində insan hüquqları məsələsinə xüsusi diqqət ayrılmalıdır. Onun müsbət və mənfi tərəflərini göz önünə gətirmək lazımdır. O mənfilərə qarşı mübarizə aparmaq lazımdır və bunun da nəticəsi olaraq 2005-ci ildə informasiya cəmiyyəti
cəmiyyəti məsələlərinə həsr olunmuş dünya sammitində mən özüm həmin o tədbirdə iştirak edirdim, Azərbaycan nümayəndəsinin tərkibinin bir üzvü kimi və orada da həmin o təklif qəbul olundu və bütün bu günləri informasiya cəmiyyəti məsələləri üzrə dünya sammitinin qəbul etdiyi o fundamental sənədlərdə o fikirlər, o müddəalar öz əksini tapıbdır və bütün bunlara görə o vaxtları BMT-nin baş katibi olan Kofi Annan Azərbaycana öz minnətdarlığını bildirdi. Yəni Azərbaycan həmişə bu işdə istiqamətdə öz töhfəsini verir, həmişə öndə gedir. Azərbaycan informasiya texnologiyaları sayəsində bilirsiniz ki, son zamanlar bir sıra beynəlxalq tədbirlərin əsas məkanına çevrildir. Azərbaycan təşəbbüskardır. Azərbaycan Qərb və Şərqi birləşdirən super informasiya magistralının yaradılması istiqamətində təşəbbüs demək ki, ortaya qoyan bir ölkədir. Xahiş edirəm siz də mən də bu informasiya cəmiyyəti məsələsində qısaca münasibət bildirmək istəyirəm. Bugün Azərbaycanın dövlət quruculuğu prosesində hüquqi dövlət, vətəndaş cəmiyyəti və s. kimi anlayışlarla bərabər rast gəldiyimiz terminlərdən biri də informasiya cəmiyyəti. İnformasiya cəmiyyəti nədir? İnformasiya cəmiyyəti dövlətçiliyimizin müasir mərhələsində bütün informasiya resurslarından vətəndaşların açıq, sərbəst, azad bir şəkildə istifadə etməsidir. İnformasiyanın çox mürəkkəb, bizim bugün təsbit etdiyimiz və etmədiyimiz funksiyalar var. İnformasiyanın əsas funksiyalarından biri yönləndirmədir, idarə etmədir. İnformasiya bizim beynimizə təsir etməklə bizim davranışlarımızı şərtləndirən bir vasitədir. Yəni, insan aldığı informasiya əsasında ətraf mühitə münasibətini formalaşdırır. Eyni zamanda aldığı informasiya əsasında formalaşan idraki keyfiyyətlərinlə dünyada baş verən prosesləri təhlil edir və dərk edir. Hesab edirəm ki, bu dərk etmə prosesi olduqca vacib məsələdir. Ona görə də məhz bu prosesin indiki mərhələdə həyata keçirilməsi və dövlət və millət maraqlarımıza uyğun olaraq həyata keçirilməsi üçün Azərbaycanda istər hüquqi platformada, istərsə sosial və elektron platformada bütün işlər həyata keçirilibdir. Bugün Azərbaycan internet azadlığı ölkələr içərisində birincilərdən biridir. Bugün Azərbaycanda yəni əsas informasiya resurslarının cəmləşdiyi internet istifadəçiliyi 65%-dir Bakı şəhərində. Rayonlarımızda bir qədər azdır. Yəni əgər bugün Azərbaycan cəmiyyətinin hər bir fərdinin informasiya resurslarına çıxışı varsa və bu informasiyalardan istifadə edirlərsə, hesab edirəm ki, burada çox vacib bir məsələ var. Bu artıq informasiya resurslarının deyil, vətəndaşlarının problemidir. Yəni, informasiyadan istifadə edən intellektual resursların problemidir. Bu nədir? Daima manipulativ informasiyalarla deyil, informasiyanın ali forması olan elmlə qidalanmaq lazımdır. Və informasiya resurslarında da məhz bu məsələlərə diqqət yetirmək lazımdır. Bunlardan bəhs etmək lazımdır. Əgər belə olarsa, doğrudan da bugün Azərbaycanda bərqərar olan informasiya cəmiyyəti məhz gələcəkdə Azərbaycanın inkişafını təmin edəcək informasiya cəmiyyəti olacaqdır. Yox, əgər bugün gənclərimiz bu resurslardan əyləncə vasitəsi kimi, oyun vasitəsi kimi, digər vasitələr kimi istifadə edəcəklərsə, o zaman arzulanan cəmiyyət olmayacaqdır. Yəni, informasiya cəmiyyətinin həm müsbət, həm demək, mənfi tərəfləri var. İnformasiya resurslardan istifadənin həm müsbət, həm mənfi tərəfləri var. Ona görə də bugün gəncliyin səfərbər olunması və idraki səfərbər olunması, əqli səfərbər olunması çox vacib məsələlərdən biridir. Bunun üçün Azərbaycan dövləti hər cür şərait yaradıbdır. Bütün növ sosial medialar sərbəst fəaliyyət göstərir. İnternet resurslarından istifadə sərbəstdir. Azərbaycanda xalq kompüter siyasəti həyata keçirilir. Önümüzdəki illərdə deməli, artıq kabelsiz internet şəbəkələrinin qurulması ölkədə nəzərdə tutulubdur. Bugün Bakı şəhərində də bu Wi-Fi sistemi bərqərar olubdur və s. və s. Yəni, bütün bunlar onu demək əsas verir ki, dövlət məhz Azərbaycan cəmiyyətinin informasiya cəmiyyəti kimi formalaşması üçün hər bir işi görübdür. Növbəti mərhələdə Azərbaycanda yeni keyfiyyətdə sosio-mədəni cəmiyyətin formalaşması üçün mühüm addımların atılması vacib idi. Çünki yenicə müstəqilliyini əldə etmiş Azərbaycan Respublikasında iqtisadiyyatın tənəzzülü ilə bərabər cəmiyyətin özünün bütün sahələrində tənəzzül baş verirdi. Bu, eyni zamanda ideoloji və mənəvi sektorda da müşahidə olunurdu. Və ən pisi oydu ki, həmən illərdə insanlar bir növ mədəni fərqlilik, mənəvi fərqlilik aludəçisi olmuşdu. Bu isə milli etnik sahəyə transfer olanda separatçılığı şərtləndirirdi.
Məsələn, həmən dövrdə Ulu Öndər Heydər Əliyev tərəfindən çox maraqlı siyasi tezislər irəli sürülürdü. İlkin mərhələdə məhz bu qopmaları, mədəni, mənəvi qopmaları bərpa etmək üçün Ulu Öndər belə bir tezis irəli sürdü. Azərbaycan dövlət millət müstəqilliyi Azərbaycan xalqının milli sərvətidir. Bu olduqca lakonik, səslənmiş, amma eyni zamanda çox dərin məzmuna malik bir fikir idi. Məsələn, bu hesab edirəm ki, ilkin mərhələdə bu siyasi tezis Azərbaycanın mədəni və mənəvi birləşməsinin əsasında duran başlıca siyasi fikir oldu. Yəni, bu o deməkdir ki, Azərbaycanda yaşayan hər bir fərd milli, etnik, dini və digər fərqliliklərindən asılı olmayaraq Azərbaycan dövlətini milli sərvət kimi qəbul etməlidir. Və sonraki mərhələdə bu proses başa çatdıqdan sonra biz bilirik ki, sonraki mərhələdə müxtəlif ideoloji əsaslarda bu proses, bu mərhələ başa çatdı, etnik separatçılığa son qoyuldu və o dövrdə Ulu Öndərin ikinci bir siyasi tezisi səsləndi. Bu tezis belə idi. Müstəqilliyi əldə etmək nə qədər çətindirsə, onu qoruyub saxlamaq ondan da çətindir. Hesab edirəm ki, o dövrün mənzərəsini çox gözəl ifadə edirdi. Çünki 93-cü ildən sonra başlayan müxtəlif çevrilişlər, 1993-cü ilin oktyabr hadisələri, 1995-ci ilin mart hadisələri, müxtəlif kod adları altında olan ayrı-ayrı çevrilişlər və s. hesab edirik ki, Ulu Öndər Heydər Əliyev əgər Azərbaycanın gələcəyə baxışından danışırıqsa, 2020-ci ildə söhbət ediriksə, məhz bu məsələlərə mütləq toxunmaq lazımdır ki, o baza məhz həmən illərdə formalaşdı. Çox sağ olun Hikmət müəllim. Təşəkkür ederim. Mən də bir neçə kəlmə demək istəyirəm. Doğrudan da bu günləri 20 il ərzində Azərbaycanın müstəqillik illərində çətinliklərimiz də çox olubdur. Azərbaycanın bir hissəsi işğal olunubdur, çoxlu qaçqınlarımız vardır. Amma bütün bu problemlərə baxmayaraq Azərbaycan inkişaf eləyibdir. Azərbaycan inamla inkişaf eləyibdir. Bu günləri uğurlu bir yerlərdən, mövqelərdən birini tutur. Mən burada müxtəlif nailiyyətləri görürəm. Mən eyni zamanda müstəqil Azərbaycanın ən böyük nailiyyətlərindən biri özünün müstəqil informasiya siyasətini həyata keçirməyə imkan verən o texnoloji maddi bazasıdır. Yəni, xatırlayırsınızsa 1990-cı illərdə Azərbaycanın bir televiziyasının, bir enerji blokunun partladılması Azərbaycanı həm dünyadan izolyasiya elədi, həm də Azərbaycan vətəndaşlarının məlumatdan təcrid elədi. Xatırlayırsınız. Bəli, bəli. Yəni, bu çox bir bariz misaldır ki, bir enerji blokunun partladılması cəmiyyətdə sanki elə bir ki, dövlətin o, elə bir ki, dövlətsizləşdirilməsi, dövlətin fəaliyyətinin olmamasını göstərdi. Yəni, bu informasiya siyasətini həyata keçirən o texnoloji mühitin olmaması o dövlət üçün çox böyük təhlükədir. Məhz Ulu Öndərimiz bu məsələni əlbəttə ki, çox yüksək qiymətləndirirdi, bunu çox yaxşı anlayırdı. Ona görə də müstəqil Azərbaycanın müstəqil informasiya siyasətini həyata keçirən bir mühit formalaşmalıydı. Ona görə də dediyim kimi, problemlərimiz olmasına baxmayaraq, Azərbaycanın hələ neft strategiyası, hələ o belə deyək ki, başlanğıc mərhələdə olmasına baxmayaraq, həmişə informasiya texnologiya böyük qayğı göstəribdir. Həm Azərbaycan Milli Elmlər Akademiyasının bizim institut formalaşması, inkişaf etdirilməsi, eyni zamanda o 2000-ci ildə BMT tərəfindən qəbul edilmiş o milliliyin ideologiyası olan informasiya cəmiyyəti ideologiyasının Azərbaycana gəlməsində demək, təşəbbüs göstərməsi, yəni ümumi liderimizin təşəbbüs göstərməsi. Ondan sonra 2002-ci ildə Azərbaycanda informasiya kommunikasiya texnologiya inkişafı ilə bağlı milli strategiyanın qəbul etməsi. Demək, bunlar hamısı onu göstərir ki, müstəqil Azərbaycanda informasiya texnologiyalarını, özdəki milli maraqlara xidmət edən bu mühitin formalaşması olmasaydı, demək, bu deməkdir ki, Azərbaycanın informasiya siyasətini həm beynəlxalq aləmdə, həm də ölkədə informasiya azadlığını təmin edə biləcək mühit formalaşmazdı. Bu günləri biz media azadlığından danışırıq. Onun əsas kökündə duran məsələ texnologiyadır, veb saytlardır, internetdir, nə bilim, müxtəlif belə informasiya, kommunikasiya texnologiyalardır. Bütün bu bu mühitin Azərbaycanda formalaşması gətirib ona çıxardır ki, həm təhsil dəyişir, həm elm dəyişir. Bütün dediyim kimi, bu dövlətin daxilində olan informasiya mübadiləsi, bütün hüquqi dövlətin formalaşması istiqamətində işlər həyata keçirilir. İnsanların informasiya azadlığı təmin olunur. Demokratiyanın əsas kökü nədən ibarətdir? İnformasiya azadlığındadır. İnformasiya yoxdursa, yəni informasiya mübadiləsi sərbəst deyilsə, demokratiyanın özü çox zəif olur, inkişaf etmir. Ona görə də Azərbaycanın bu 20 il ərzində əldə etdiyi çox saylı nailiyyətlərin içərisində informasiya texnologiyalarına dövlətin münasibətinin yüksək səviyyədə olması, qayğı göstərməsi, milli strategiyanın qəbul etməsi, həmin
Həmin strateji irəli gələnlərin həyata keçirilməsi üçün Rabitə və İnformasiya Texnologiya Nazirliyinin yaradılması, çox önəmli informasiya kommunikasiya texnologiyalarının Azərbaycanda həyata keçirilməsi. Bu günləri Azərbaycanın hər bir nöqtəsində internet vardır, telefon problemləri yoxdur, stasionar problemlər kütləvi şəkildə artıbdır. 100 nəfərdən 100 nəfərə 110 dənə mobil telefon düşür. Yəni demək istəyirəm ki, ölkədə bu informasiya bolluğunun yaradılması, informasiya mübadiləsinin sərbəst həyata keçirilməsi və o qlobal informasiya cəmiyyətinə Azərbaycanın inteqrasiya olunmasında informasiya texnologiya çox önəm daşıyır. Çox gözəl açıqlamalar verdiniz hər ikiniz də. Təşəkkür edirəm. Çox gözəl aksentlər elədiniz, fokuslar elədiniz. Bu çünki bizim tamaşaçılarımız üçün də ümumiyyətlə və xüsusilə gənclərimiz üçün çox vacibdir. Təəssüf ki, bu maraqlı söhbət zaman imkan vermir ki, davam etdirək. Ona görə xahiş edirəm, çox qısa 2 cümlə ilə yekun sözlərinizi deyin. Buyurun, Hikmət müəllim. Bugün artıq burada deyilən və deyilməyən çox saylı göstəricilərdən aydın olur ki, Azərbaycanın hədəfi müəyyənləşdirilibdir. Bu Azərbaycanın inkişaf modelidir. Bu Azərbaycanın intellektual gələcəyidir, qüdrətli dövlət gələcəyidir və bu dövlət tərəfindən müəyyənləşdirilmiş gələcəyə baxış 2020 inkişaf konsepsiyasında müddalar şəklində öz əksini tapıbdır və bu bir növ Azərbaycanın yolunu işıqlandıran projektordur. Çox sağ olun, təşəkkür edirəm. Heydər Əliyevin zaman keçdikcə onun qoyduğu ideyaların daha da reallaşması üçün belə bir imkanların yaranmasını görürük biz və doğrudan da Heydər Əliyevin nə dərəcədə böyük bir şəxsiyyət olması, nə dərəcədə böyük uzaqgörən olmasını biz zaman keçdikcə daha da yaxşı görürük. Evet. Çünki qısa bir müddətdə Azərbaycanın belə inkişaf etməsi, dünyada bir aparıcı bir ölkəyə çevrilməsi, eyni zamanda bax o dediyimiz kimi informasiya texnologiyaları və digər elm və texnologiya böyük qayğı göstərməsi bu günlər öz bəhrəsini verir. Çünki 70-ci illərdə o dediyim kimi Azərbaycanın gənclərini xaricə göndərməsi, informasiya texnologiyalı yönümlü peşələrə qayğı göstərməsi, fakültələr, kafedralar, elmi tədqiqat institutları, zavodlar, fabriklər və s. bu sahədə onun qayğı göstərməsi Azərbaycanın inkişafına böyük demək təkan vermişdir. Ona görə də qeyd etdiyim kimi zaman keçdikcə Heydər Əliyevin o dühalarının daha da reallaşmasını görürük. Onun yüksək belə uzaq görən bir siyasətçi olduğunun daha da şahid oluruq. Çox gözəl. Əziz tamaşaçılar, beləliklə bizim bu verilişimiz sona çatır. Mənim də bir-iki kəlmə bu barədə demək istərdim. Hələ Amerika professoru Peter Drucker'ın çox vacib bir müddəası var. Bütün o dünyanın ən tanınmış alimlərindən biridir. Əsası onun müddəasında məhz gələcəklə bağlıdır. Gələcəyə baxışla bağlıdır. Və həqiqətən, bax bu tamamilə düzgün yoldur və bu gələcəyimiz gözəl olması üçün bizim həqiqətən hər cür gözəl şəraitimiz var. Gözəl ideologiyamız var. Düzdürmü? Azərbaycançılıq ideologiyası və elmin inkişafı bu saat əsas elm və təhsil, intellektual mədəniyyət əsas prioritetdir. Məhz bilik cəmiyyəti bunsuz formalaşa bilməz. İnsan kapitalı deyəndə biz fiziki qüvvəni nəzərdə tutmuruq. Birinci növbədə onun intellektual mədəniyyəti, əlbəttə etik mədəniyyətlə bərabər. Eyni zamanda gənclər bizim gələcəyimizdir. Bax, gənclər üçün bu intellektual mədəniyyət olmadığı bir zamanda qeyri-mümkündür bu problemləri həll etmək. Elm, üstəgəl düzgün ideologiya, bütün bu məsələləri düzgün dərk etmək, araşdırmaq çox vacib məsələdir. Ona görə bunlar hamısı kulturologiya problemləridir və gənclərimizdə məhz kulturoloji təfəkkürün formalaşması da bugün çox vacibdir. Onda bütün bu qoyulan əsasları, Ulu Öndər tərəfindən qoyulmuş əsasları, bizim müasir siyasəti, elmin inkişafını, təhsilin inkişafını, bizim ideologiyamızı, bu gələcəyə baxışı, hər kəsin öz funksiya, missiyalarını və məsuliyyətini düzgün dərk edib, düzgün istifadə olunması hər şey öz yerini tutacaq və gələcəyimiz çox gözəl inşallah olacaq. Bununla verilişimiz sona çatdı. Sağ olun. Gələn görüşlərə dək.
aydın və